ABŞ-ə qarşı mübarizə aparan ölkələrin koalisiyasına Türkiyənin cəlb edilməsi hələ də Vaşinqtonun əsas prioritetlərindən biridir. Birləşmiş Ştatların Dövlət Departamentinin rəsmisi Jen Psaki sonuncu mətbuat konfransında ölkəsinin bu istiqamətdəki səylərindən danışıb. Jen Psaki'nin açıqlamasına görə Türkiyə ilə dialoqu davam etdirmək üçün Vice Prezident Joe Biden Ankara'ya göndərilir. Aynısı Vaşinqton bürosundan Rita Ömərovanın reportajı. Birləşmiş Ştatların vitse prezidenti Joe Biden'in noyabr ayında Türkiyəyə səfər edəcəyi açıqlandı. Bu barədə Ağ Evdə məlumat verilib. Görüşdə IŞİD məsələsi və Türkiyənin terror qruplaşması ilə mübarizəyə dair koalisiyaya qoşulmasının müzakirə olunacağı gözlənilir. Məlum olduğu kimi son dövrlərdə Birləşmiş Ştatlar və Türkiyə arasında IŞİD ilə mübarizədə fərqli yanaşmaların olduğu deyilir. Rəsmi Vaşinqtonun Türkiyəni IŞİD ilə mübarizəyə dair koalisiyaya cəlb etmək cəhdləri isə hələ ki baş tutmur. Türkiyə tərəfi bəyan edir ki, Suriyanın Kobani şəhərinin IŞİD yaraqları tərəfindən ələ keçirilməsini istəmir. Lakin rəsmi Ankara şəhərin müdafiəsi üçün ora öz ordusunu göndərmək niyyətində də deyil. Türkiyə prezidenti Recep Tayyip Erdoğan peşmərgə qüvvələrini Kobani'ye səfərbər edəcəyini dair açıqlama versə də, bunu hələ də yerinə yetirməməsinə rəsmi Vaşinqton münasibət bildirdi. Dövlət Departamentinin sözçüsü Cem Psaki gündəlik mətbuat konfransında bildirdi ki, Birləşmiş Ştatlar Türkiyənin İraq-Kürt peşmərgə qüvvələrinin Kobani'ye daxil olmasını asanlaşdırmağa dair cəhdlərini alqışlayır. Biz Türkiyə və Kürt regional hökuməti ilə IŞİD-i məhv etmək üçün Kobani'dəki qüvvələrə dəstəyi üçün yaxından işləməyə davam edirik. Peşmərgə qüvvələrinin Kobani'ye səfərbər olunmasını dəstəkləyirik. Türkiyə Kobani'ye kömək üçün Suriya ərazisindən peşmərgə qüvvələrinin keçməsini asanlaşdırmağa kömək edəcəklərini açıq şəkildə deyirlər. Onlar açıq şəkildə bizim oradakı hərbi səylərimizi müdafiə etdiklərini də bildirirlər. Biz əlbəttə ki, bu istiqamətdə danışıqlarımızı yenə də davam etdirəcəyik. İncirlik hərbi bazası məsələsində Birləşmiş Ştatlar və Türkiyə arasında olan fərqliyə gəldikdə isə Psaki dedi ki, rəsmi Ankara onların əhəmiyyətli tərəfdaşı olmaqda davam edir. Əlbəttə biz bilirik ki, bu bazadan istifadə olduqca vacibdir. Biz Türkiyə ilə danışıqlarımızı davam etdirəcəyik. Statın sonu. Birləşmiş Ştatların Müdafiə Naziri Chuck Hagel də İncirlik hərbi bazasını koalisiya qüvvələrinin IŞİD-lə mübarizəsi üçün açar hesab etdiyini bildirmişdir. Lakin Türkiyə hələ də bazadan istifadəni planlaşdırmır.